Yenilerle iş gören köhne rapper Beh bu defa özü karanlık kalan məqamlara aydınlık getirdi. Mən pastırda öyrəm də, mən maziyə hörmət istəyirəm, onun müqabiləsini hörmət istəyirəm. Sonra qol çəkmişəm, o qanarar orada açıqlayım. Crime Clash'ı kim çəkirdi? Çox adam bilmir, fidan çəkirdi. Mən qanararsız çıxmağa hazıram. Xof hazır deyil? Bildiyimə görə yox. Ürəkdə sayılır, arxada sayılır. Çox sağ olun uşaqlar. Söhbətlərdən xəbərdar olmaq üçün bu şənbə saat 23:50-də yer altını izləyin.